Bir nəfər yaxınlaşdı mənə, söz atdı və çox pis söz işlətdi mənə qarşı. Mən cavab verəndə yaxınlaşdı, məni döyməyə başladı. Bu zaman mən heç nə edə bilmədim, heç ağlaya da bilmədim üzü, çünki hadisənin şokundan yəni özümü itirdim. Qaynar xəttə zəng vurdu. Polislər gəldilər. Onlar mənə dedilər ki, biz nə bilək ki, çox könülsüz edirlər və dedilər ki, biz hardan bilək ki, burdan gün ərzində nə qədər adam keçir və kim kimə söz atır, deyir, hamısını kontrol edə bilmərik və gördüm ki, bunlar məsələyə çox xoş baxırlar və hətta dedi ki, siz niyə şort geyinirdiniz ki, sizə başqaları da söz atırdı. Və insanlar da çox biyanə idilər bu hadisəyə. Mərkəzində, Tarqovuda belə bir yerlər ola bilər ki, siz rahatlıqla şort geyinə bilərsiniz ya da Tarqovun ətrafında, amma burada da çox da belə deyim ki, safe-dir, yəni siz təhlükəsizsiniz. Yox, çünki cırıq şalvar, cins şalvar geydiyinə görə sahil metrosunda bir nəfərin qızı təhqir elədiyini yəni görmüşük. Kimə necə doğunu da elə də geyinir? Kim sevgi necə, kim necə istir elə də geyinir? Ay, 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 ay